Salam, hörmətli izləyicilər. Azərbaycanı qələbə gətirən, qalib azərbaycanlı olmağın qürurunu bizə yaşadan, vətən müharibəsində adı qızıl hərflərlə keçən, bizə bu inanılmaz hissləri bəxş edən qəhrəmanları tanımaq istəyən hər kəsin vaxtı xeyirli olsun. Qarabağın işğaldan azad olunması uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olan igidlərimizdən biri də Asəf Abidoğlu Ağayevdir. Vətən müharibəsi başlayandan sona dək vuruşdu. 17 yaralı əskərimizi mühasirədən çıxartdı. Paytaxtda keçirilən qələbə paradında qalib ordunun əskəri kimi məğrur addımlamaq da ona nəsib oldu. Qələbədən düz 37 gün sonra Şuşaya azadlıq yaşadanlardan biri Asəf Ağayev minaya düşərək şəhadətə ucaldı. Bugün kitabxananın canlı rubrikasının qonağı Asəfin yaxın dostu Şəmsəddin bəylə həmsəhbət olacaq. Xoş gəlmisiniz Şəmsəddin bəy. Xoş gördüm. Onu da qeyd edim ki, Şəmsəddin bəy mədəniyyət işçisidir və icazənizlə Asəfin həyatı haqqında mən bizi izləyən izləyicilərimizə qısa məlumat verərdim. Sonra Buyurun. Yenidən söhbətimizə qayıdardım. Buyurun. Təşəkkür edirəm. Asəf Ağayev 24 noyabr 1993-cü ildə Qax rayonunda anadan olub. Elə uşaqlığından dəliqanlı, cəsarətli olub. O, 2009-cu ildə Cəmşid Naxçıvanski adına hərbi liseyə daxil olmuş və 2012-ci ildə isə Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbə daxil olmuşdu. 2016-cı ildə məktəbi bitirib, Azərbaycan Silahlı Qüvvələrinin xüsusi təyinatlı qüvvələrində leytenant rütbəsi alaraq xidmət etməyə başlamışdı. Asəf Ağayev 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün təmin olunması üçün başlanan vətən müharibəsi zamanı Füzuli rayonundan Şuşa şəhərinə qədər döyüş yolu keçmişdi. Şuşa şəhərinin işğaldan azad edilməsində şücaət göstərən hərbiçilərimizdən biri olmuşdu. Asəf Ağayev 17 dekabr 2020-ci ildə Xocavənd rayonu istiqamətində minaya düşərək şəhid olmuşdu. Azərbaycanın Cəbrayıl və Şuşa rayonlarının işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi igidliyə və şücaəti nümayiş etdirdiyinə görə Azərbaycan Prezidenti İlham Əliyevin 24-12 ay 2020-ci il tarixli sərəncamına əsasən Asəf Ağayev ölümündən sonra Cəbrayılın azad olunmasına görə medalı və 29-12 ay 2020-ci il tarixli sərəncamına əsasən isə Şuşanın azad olunmasına görə medalı ilə təltif edildi. Şəmsəddin bəy, Asəfin şəhid olması xəbəri gələndə çoxumuz inanmadıq. Müharibənin o odundan, alovundan çıxdı və hər şey bitdi deyə düşünürdük. Amma bu xəbərlə hətta barışmaq da doğrudan çox çətindir. Asəfə belə ən yaxın tanıyan o adamlardan birisiniz. O, necə insan idi Asəf? O izləyicilərinizə, bizi izləyənlər haqqında, o Asəf haqqında məlumat verərdi, zəhmət olmasa. İlk öncə məni dəvət elədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm. Məlumat. Şəhidimiz haqqında danışmaq mənim üçün çox şərəflidir, həm də çox çətindir. Hələ bizim yaxın dostumuz isə daha da bu yük artır, ağırlaşır mənim üçün. Okay. Amma yenə də deyirəm, şəhidlərimiz haqqında biz saatlarla da danışsaq, günlərlə də danışsaq yenə də bəs eləməz. Çünki onların yazdığı tarix haqqında danışmaq çox az qalır. Yəni, sözlərimiz kifayət eləməz deyirəm. Amma Asəf haqqında mən onu deyə bilərəm ki, Asəf sadə, səmimi bir insandır. Yəni, bunu onu tanıyan hər kəsdən soruşsaq, ürəklə deyə bilər ki, həqiqətən elədir. Çünki Asəf özündən bir yaş böyük adama belə az qalsın siz deyə müraciət edirdi. Çünki o bir yaş böyükdür deyə onlara böyük hörmət göstərirdi. Mənə məsəl üçün qaqa deyirdi, o özündən böyüklərinə qardaş deyə müraciət edirdi. Elə səmimi, sadə və gözəl bir insan idi. Hərbiçi kimi isə yəni göz qabağındadır onun elədiyi nailiyyətlər, yəni biz onu videolar sayəsində tanıdıq, amma onun hərbiçi yoldaşlarında danışanda görürük ki, həqiqətən Asəf mərd, igid, cəsur bir hərbiçi olub. Bəs Asəflə sizin tanışılığınız hardan başladı? Asəflə mənim tanışlığım, Asəf
hərbiçidir deyə məzuniyyət vaxtı gəlirdi Qaxrayonuna. Gələndə də bizə zəng eləyirdi. Mənim dostum var Elnur. Elnurla qonşuydu deyə Elnura zəng vururdu. Elnur da mənə zəng vururdu ki, Asəf gəlib, gəl görüşək deyə. Və biz görüşürdük, bir yerdə söhbət edirdik, çay içirdik və biz haradasa 3-4 ildir Asəflə ildə ən azı bir dəfə, iki dəfə olsun görüşmə imkanımız olurdu. Və həmin dediyim bu səmimi, sadə insan olduğunu mən o 2-3-4 il ərzində çox yaxşı başa düşdüm və gördüm. Gözəl. Bizə Asəfi və nəinki bizə, hər kəsə tanıdan onun o Şuşada çəkdiyi kadrlar oldu. Orada o sevincli idi, qürurlu idi. Şuşanı o silahdaşları ilə birgə azad eləmişdi. Yəni, bu videolar haqqında nə deyə bilərsiniz? Yəni, baxanda nə düşünürsünüz? Nə fikirləriniz var bu videolar haqqında? Əlbəttə, müharibə bitdi və müharibə bitəndə hamı sevinirdi ki, artıq müharibə dayanıbdır, nə yaxşı dayandı, artıq şəhidlər verməyəcəyik, artıq iqidlərimizin qanı axmayacaq. Buna görə hamı sevinirdi və o sevincimizə sevinc qatan elə Asəf qardaşımızın videoları oldu. Çünki o videolarda insanlara yalnız və yalnız müsbət, pozitiv enerji ötürürdü. O qaxlı ləhcəsindən danışırdı, o Şuşada sürhü axtarışı ilə yadımızda qaldı. Nəinki qaxlıların, bütün azərbaycanlıların könlündə bir taxt qurdu. Hamı tərəfindən sevildi ki, yəni bir insan öz rayonunu, öz vətənini, Azərbaycanı bu qədər mi çox sevər? Yəni o videolarda onun danışığından görmək olurdu və o məscidə girəndə Allahu Əkbərdir, yəni ilk məscidə girən ikidərimizdən biri oldu. Ora 30 il sonra o torpaqlara İslam dinini apardı bizim iqidlərimiz və o İslam dini yaşadan iqidlərimizdən biridir. O məscidə ilk ayaq basan iqidlərimizdən biri oldu və Türk kanalları da bunu göstərirlər ki, Allahu Əkbər deyərək o məscidə girir, məscidi təmizləyir və deyir ki, verin o şərəf mənə də mənim olsun. Yəni, bir hərbiçi üçün böyük bir qururdu, Asəf üçün necə böyük bir qurur idi. Biz onu o videolar vasitəsilə gördük və bütün Azərbaycan deyərdim ki, onu sevdi və ona Şuşa Fatihi adına verdilər. Bəli. Sosial şəbəkələrə bir nəzər salanda, birdən o qarşıma sizin Asəflə intervyu götürdüyünüzü gördüm. Və nə yaxşı ki, belə bir reportaj hazırlamışdınız və ən azından xatirə olaraq qaldı. Və bu reportajın mövzusu nə idi? Yəni, hansı mövzu ilə əlaqədar bunu siz hazırlamışdınız? Deməli, o reportaj barəsində 2019-cu ildə Asəf yenə gəlmişdi Qaxa məzuniyyətə. Və mənə belə bir təklif elədi ki, gəl biz şəhidimizin adını unutulmaz eləmək üçün belə bir video çəkək. Sorğu çəkək, soruşaq görək, Elçin Əhmədovu tanıyırlarmı deyə. Mən biraz tərəddüd elədim, çünki dedim, bəlkə bilməzlər, bəlkə unudarlar bu adı. Çünki 4 il əvvəl şəhid olmuşdu. O dedi ki, xeyr, o unutmaq olmaz. İndi ola bilər, adını unutsunlar. Amma ki, biz bu video vasitəsilə hər kəsə göstərəcəyik ki, belə bir igidimiz var və o bu cür şücayət göstərir. Çünki Asəf Elçin Əhmədova bir qəhrəman gözündən baxırdı. O çox deyirdi ki, mən Elçin kimi olmaq üçün can atıram ki, yəni Elçin kimi bir iqid olaraq adımı tarixə yazdırım. Qismət elə gətirdi ki, özü də şəhid oldu və mən indi bilirəm ki, yəni Asəf o vaxt biz Elçin Əhmədovu soruşurduq. Bəziləri bilirdi, bəziləri deyirdi, valla unutmuşam adı. Amma indi Asəf haqqında soruşsaq ki, Asəf kimdir? Asəfi artıq hamı tanıyır. Asəf haqqında sorğu eləməyə heç ehtiyac yoxdur. Asəf artıq bizim qəlbimizdədir. Asəfin yeri hər daim orada yaşayacaq bizim yerə. Və sonuncu dəfə nə vaxt əlaqə saxlamışdınız? Yəni, danışa bilirdiniz mi? Müharibə vaxtı çox az danışırdıq. Çünki müharibədə özünüz bilirsiniz ki, set problemi var, həm hərbiçilərimiz... Mən bunu həmişə müsahibələrdə deyirəm ki, bizim hərbiçilərimiz öz valideynlərinə, öz tanışlarına hər zaman bir söz deyiblər ki, mən yaxşıyam. Mən yaxşıyam, hər şey əladır. Halbuki eləsi var, yaralı olub, yenə o sözü deyib. Yaralı olub, ağır vəziyyətdə olduğu vəziyyətdə belə deyib ki, hər şey qaydasındadır, hər şey yaxşıdır. Asəf də müharibə vaxtı ara bir əlaqə saxlayırdı ki, çox nigaran qalmasınlar. Onda da deyirdi ki, hər şey yaxşıdır, narahat olmayın. O səs yazıları da hətta internetdə yayılıb ki, orada da bizim prezidentimizin sözünü də deyir ki, iti qovan kimi onları qovuruq. Bu səs yazıları da artıq internetdə ölümündən sonra yayıldı. Doğrudur. Və necə oldu ki, o məhz elə hərbiçi peşəsini seçdi? Yəni, başqa bir peşəni sevmədi? Yəni... Çox gözəl sualdır. Onun
hərbini seçməsində ən böyük rol elə atasının rolu, Abid dayının rolu. Çünki Abid dayı 1-ci Qarabağ müharibəsi iştirakçısıdır, müharibə veteranıdır və o müsahibələrində də deyirdi ki, yəni mən oğluma müharibənin sirlərindən danışırdım hər zaman, silahdan danışırdım, o bütün oradakı baş verən müharibədə baş verən bütün hadisələrdən danışırdı və Asəfdə bu istər istəməz bir həvəs oyatdı ki, yəni öz atasının yolu ilə getmək istədi. O atasının davamçısı olmaq istəyirdi ki, yəni mən də bir müharibə iştirakçısı olmaq onun ən böyük arzusuydu. Anası bir qədər qarşı çıxmışdı mən bildiyim qədərinə, çünki ana qəlbi bilirsiniz ki, yumşaqdır, deyir ki, evin tək oğludur, hərbiyə gedəcək, onların yolu biraz aralı qalacaq, ona görə istəmirdi. Amma bu təziklərə baxmayaraq, o öz qəlbinə qulaq asdığı, yəni onu həm yaşlarından fərqləndirən, bunun həm vətənpərvər olmağı idi və bu vətənpərvər ruhu, atasının döyüş xatirələri və Asəfin uşaqlıqda mərd, cəsur, igid bir uşaq olmağı onun yolunu hərbiyə saldı. Mən bilirəm ki, siz Asəfin valideynləri ilə zaman-zaman görüşürsünüz. Yəni, onların vəziyyəti necədir? Yəni, şəhidlərimizin ruhu qarşısında, onların o valideynləri qarşısında başa əyirik. Yəni, bu cür cəsarətli, belə cəsur igidlər yetişdiriblər. Və onların təəssüratları necə idi? Yəni, onlar nə danışırdılar, nə söhbət edirdilər? Mən Asəf gildə dəfələrlə olmuşam. Hansı ki, Asəf dünyasını dəyişəndən sonra, yəni bir ana olaraq anasına çox çətin oldu. Çünki o ölümü ilə heç cürə barışa bilmədi. Mən hər gedəndə onu görürdüm. Atası da danışanda, anası da danışanda dilində bir kəlmə, söz var ki, biz oğlumuzla fəxr edirik. Yəni bütün hərbi yoldaşları da onlara gedəndə deyirlər ki, Asəf sizdən yox, bizdən getdi. Asəf, yəni Asəfi biz də itirdik. Çünki Asəf bizə hər tərəfli bizə çox kömək olurdu. Asəf döyüş zamanı ən müsbət enerji ötürən, motivasiya verən bir insan idi. Yəni döyüşdə qoy burada işgəs sınsın. Əlbəttə ruhlandırırdı. Onlara döyüş əzmini təzədən qazandırırdı. Bütün hərbiçi yoldaşları çox heyrisləndilər. Və anaya gəlib deyirlər ki, biz də sənin bir övladınıq. Yəni, sən Asəfi itirdin, amma bütün Azərbaycan artıq sənin övladındır. Əlbəttə, bu sözlər ananın ağrısını azaltmayacaq, amma yenə də bir qurur hissi keçirirlər valideynləri ki, bu saat bütün qaxların və Azərbaycanlıların dilində söz var ki, Asəf Ağayev Şuşa Fatihidir. Asəfi biz heç zaman unutmayacaq. Qax rayonunda yerləşən o şəhidlər xiyabanında hər zaman getdikdə çox izdiham müşahidə olunur və mən bilirəm, siz də tez-tez o şəhidlər xiyabanına gedirsiniz, bizim iqidlərimizi o ziyarət edirsiniz və hər gedişinizdə nə kimi hadisələr müşahidə edirsiniz, nə görürsünüz? Çox gözəl sualdır bu. Müharibədən sonra biz şəhidlər xiyabanını demək olar tez-tez yolumuzu salıb gedirik ora, şəhidlərimizin ruhuna dua edirik, biz oran yolumuzu tez-tez salırıq və mən orada çox gözəl bir görüntünün şahidi oluram ki, artıq kimliyinə asılı olmayaraq, o şəhidlərimizi tanıdı, tanımadı, hamı gəlir. Keçən dəfə getdiyimdə gördüm ki, bir gənc ailədir, öz balaca uşağına atası izah edir ki, bax, buradakı oğullar, buradakı igidlər sən rahat oxuya biləsən deyə, sən bu torpaq üstündə rahat yaşaya biləsən deyə öz canlarından keçirlər. Bu çox gözəl bir şeydir. Yəni, balaca vaxtından uşağa vətənpərvərlik hissini hopdururlar, göstərirlər ki, yəni bu cürə oğullar öz canından keçirlər ki, sən artıq rahat bu torpaqda yeriyə biləsən, nəfəs ala biləsən. Çox adam gəlir ora, Bakıdan gəlirlər, soruşuram bəzən ki, siz tanıyırsınız mı buradakı kimisə, yəni şəhidliyi? Xeyr, mən sadəcə eşitmişəm və borcumdur deyir gəlməyə, çox gözəl də yerinə yetirirlər bu borcu. Və deyirlər ki, əsasən də deyirlər, Asəfi biz videolar vasitəsilə tanımışıq. O videolardan onu görmüşük, onun şücaətini və məzarını ziyarət etməyi biz özümüzə bir borc bilirik. Və belə bir nüansı da sizin diqqətinizə çatdırım. Mən hansı ki, Asəf haqqında biz bir veriliş hazırlamışdıq, orada da vurgulamışam. Asəf Ağayevin məzarı üstündə 2 dənə bayraq dalğalanır. O bayraqdan birisi özünün döyüş bayrağıdır. Döyüş zamanı
müharibə dövründə elə üstündə gəzdirdiyi bayraqdır və bayrağa diqqətlə baxsa, baxsanız görərsiniz ki, bayrağın üstündə hətta qan ləkəsi belə var. Yəni o döyüşdə ən son onun üstündən çıxan bayrağı onun başı üstündə məğrurca dalğalanmaq lazımdır həmin ki bayraq. Allah rəhmət eləsin şəhidimizə. Amin inşallah. Onun haqqında o danışdıqlarınız çox dəyərli məlumatlar verdi. Düşünürəm ki, izləyicilərimiz üçün də maraqlı oldu. Minnətdaram təklifinizi qəbul elədiniz. Buyurun, buyurun. Xoş əlbəttə. Şəhidlərimiz haqqında yenə də deyirəm, danışmaq çox çətindir, bəli, çox ağrılıdır. Amma biz onlar haqqında ömrümüzün sonuna kimi bacardığımız qədər bu təbliğat eləməliyik, danışmalıyıq. Onları biz heç vaxt unutmayacaq və bu unutmamaq üçün gələcək nəsillərə çatdırmaq üçün ki, görsünlər, bu cürə igidlər Azərbaycana 30 il sonra azadlığı, zəfərində olduğunu dağıtırdılar. Tamamilə doğrudur. Minnətdarım. Buyurun, xoş. Və şəhidlərin davamısı varsa, xatirələri hər yerdə anılırsa, deməli onlar ölməyib. Ürəklərdə daim yaşayırlar və hər birimizin vətəndaşlıq borcudur ki, şəhidlikləri ilə bizə qələbə sevinci yaşadan bu oğullarımızın daim qəlbimizdə yaşadan və bizlər də şəhidlərimizə layiq Azərbaycan quraq inşallah. İnşallah. Təşəkkür edirəm izləyən izləyicilərə. Görüşmək ümidi ilə. Sağ olun.